بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري وأحل الأقدة من لساني يفقه قولي أز المسلمون الله Hamınıza إلى də özümə Allahdan qorxmağa ما edirəm. Bugün yer üzündə fəsaddlara səbəb olan və elə bu səbəbdən də müalicəsi vacib olan bir xəstəlik haqqında söhbət açacağıq. Bu xəstəlik tibb elmi ilə müəyyən edilən bir xəstəlik deyil ki, onu dərmanla və ya əməliyyatla müalicə edə bilək. Peyğəmbər sallallahu əleyhi və səlləmin bədəndə bir ət parçası var. Əgər o çorlanarsa, bütün bədən əzaları çorlanar. Hədisi hamınıza məlumdur. Həmin hadisdə Peyğəmbər sallallahu əleyhi və səlləm bu ət parçasının qəlb olduğunu bildirir. Həqiqətən, qəlb xəstəlikləri şirk, küfr, nifaq, tamaşçarlıq, paxıllıq, kin-kudurət, həsəd və s. ən qorxulu xəstəliklərdəndir. Əgər yer üzündə boş verən fəsaddları və cinayətləri araşdırsanız, onların bir qisminin məs Kəlb xəstəlikləri üzündən meydana gəldiyinin şahidə olarsınız. İblisin Allah'a asi olması, Adəm əleyhissəlamın oğlanlarından birinin digərini qətlə yetirməsi, Yusif əleyhissəlamın qardaşlarının onu öldürmək məqsədi ilə quyuya atması, İsa peyğəmbərin əleyhissəlamın oğlunun onu çarmıxa çəkməyə cəhd etməsi və nəhayət Muhammad sallallahu əleyhi və səlləmın oğlunun Onu silmək, Məkkədə ona əziyyətlər verməsi məs qəlb xəstəliyinə yol açırmışdır. Qeyd edək ki, bu xəstəliklər insanın qəlbində sonradan əmələ gəlir. Belə ki Allah insanın qəlbini təmiz yaradır. Quranda biz insanı ən gözəl biçimdə yaratdıq deyilir. Bu o deməkdir ki, insan dünyaya gəldiyində onun qəlbində o xəstəliklərin heç biri olmur. Bu gün bizim söhbət açacağımız xəstəlik isə insanın sanki heç ölməyəcəyi kimi arxayın yaşamasıdır. Xüsusilə Quranda belə xəbər verilir. Özlərinə hidayət yolu bəlli olduqdan sonra haqqdan üstəvərən kimsələrə şeytan günah işləri gözəl göstərmiş və onlara uzun ömür vəd etmişdir. Digər ayədə də belə buyurulur. Koy onlar bir müddət yeyib içsinlər, əylənsinlər və xam xəyallar onların başlarını qaçsın. Onlar ziyanə uğrayacağını tezliklə biləcəklər. Bu ayələrdən aydın başa düşülür ki, insana axirəti unudturan xülyalarla sanki heç ölməyəcəyi kimi yaşamaq qadağandır. İmam Qurtubi rahiməhullah demişdir. Xam xəyal Fani dünya malına həris olmaq, qalbi ona bağlamaq və axirətdən üz sevməkdir. Qeyd edək ki, insanın xəyallarla yaşaması təbii xislətdir. Yəni izozalidir. Bu xüsusdə Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: "Yaşlı adamın qəlbindəki iki istək hər zaman cavan qalır. Dünya sevgisi və uzun ömür sürmək arzusu." Digər hadisə də demişdir. Adem övladı böyüdükcə qəlbindəki iki istək də böyüyür. Mal dövlət sevgisi və uzun ömür yaşamaq arzusu. İbn Hacir rahimehullah bu hadisi zahir edərkən demişdir. Əgər arzu və xəyallar olmasaydı, eşki həyatdan zövq almaz və gələcəyi üçün işlər görməzdi. Bu məsələdə qadağan edilən əməl Reallıq dünyə malını əldə etmək üçün yaşamaq və axirətdən yüz çevirməkdir. Quranda göründə deyilir. Əgər biz onlara illərce firavanlıq nəsib etsək, sonra vəd olunduqları əzab onlara yetişsə, onlara nəsib olmuş firavanlıq əzabımızı onlardan dəf edə bilməz. Demək, bu dünyada əldə edilən mal dövlətin Allah yanında heç bir dəyəri yoxdur. Bu xüsusda da Peyğəmbərimiz sallallahu əleyhi və səlləm belə demişdir. Əgər bu dünyanın Allah yanında ağca qanadın qanadı qədər dəyəri olsaydı, kafirə bir içim su belə verilməzdi. Digər hədisdə də buyurur. Birinizin cənnətdə qamçı qoyduğu yer dünya və onun içindəkilərdən xeyirlidir. Yene bir hədisdə də deyir. Şük namazının 2 rükəti Dünya və onun içindekilərdən xeyirlidir. Bu hədislər dünyanın fani olduğunu və axirətlə müqayisədə Allah yanında heç bir dəyəri olmadığını göstərir. Buna etiqad edən hər kəs öləyəyini daim xatırlamalı və ölümdən sonrakı əbədi həyata hazırlıq görməlidir. Belə ki, əcəlin insanı hər an haqlaya biləcəyi danılmaz haqqdır. Ölüm barədə düşünmədən uzun illər yaşamaq arzusu isə xam xəyaldır. Bu xüsusdə rəvayət edilmiş hədisdə xəbər verilir ki, bir dəfə Peyğəmbər sallallahu əleyhi və səlləm əlindəki çubuqla yerdə dörd bucaq çizdi. Sonra onun ortasından xaricinə bir düz xətt çəkdi. Həmin xətt boyu da qısa-qısa xətlər çizib dedi: "Bu insandır." Bu dörd buza onun əcəli, bu düz xətt onun arzuları, bu qısa xətlər də qədərinə yazılmış müsibətlərdir. İnsan arzularla yaşadığı bir vaxta yaxın olan əcəli onu haqlayar. Hədisdən aydın başa düşülür ki, hər bir insan arzularla yaşasa da əcəl onun bir çox arzularının həyata keçməsinə imkan vermir. Odur ki, ağıllı insan Həbədi axirət yurduna hazırlıq görməlidir. Bu xüsusdə rəvayət edilmişdir. Səxəbər verilir ki, bir gün səhabələrdən biri Peyğəmbər sallallahu əleyhi və səlləmin yanına gəlib dedi: "Ya Rasulullah, hansı mömin möminlərin ən ağıllısı sayılır?" Peyğəmbər sallallahu əleyhi və səlləm dedi: "Ölümü tez-tez xatırlayan və ölümdən sonrakı həyata tədarük görən." Məhs belələri ağl sahibləridir. Digər hədisdə də o demişdir. Dünyadakı ləzzətlərə son qoyan ölümü tez-tez xatırlayın. Həmsinin rəvayət edilir ki, İbn Ömar rəziyallahu anhu demişdir. Bir dəfə peyğəmbər sallallahu əleyhi və səlləm mənim çinimdən tutub dedi. Dünyada bir qərib, yaxud bir müsafir kimi ol. İbn Ömar rəziyallahu anhu Bu hədisi hər dəfə rivayet etdikdə deyərdi. Axşama yetişdiyin zaman səhərə sağ qalacağına, səhərə yetişdiyin zaman da axşama sağ qalacağına arxayın olma. Xəstələnə də sağlamlığından, ölənə də həyatından istifadə et. İmam Şafi (rahimehullah)un gözəl bir şeir parçası var. Deyir ki: Ağlayır da nə insan sən dünyaya gələndə Sevinib gülürdülər insanlar yan-yana öyrəndə özün üçün gün ağla elə işlər görüşsən onlar ağlayan zaman sevinəsən güləsən Həmsinin bu xüsusda Nizami Gəncəvinin də gözəl şeir parçası var Deyir ki istər bir gün yaşa istərsə 100 il bu nurlu heyvandan köçəcəksən bil yaxşısı budur ki könlünü şad et O böy Allahı şadlıqla yad et. İnsan ölümü tez-tez xatırladıqca -tez təqvası artır və qalbi rahatlıq tapır. Axirəti unudub dünyaya könül bağladıqda isə əksinə qalbi sərtləşir və günahla dolur. Bu günahlar o qədər çoxa ola bilər ki, axırda qalbi tamamilə bürüyə və Allah o günahkar qalbi bir dəfəli mühürləyər. Bu xüsusda Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir. Mənəmin bəndə günah işlətdiyi zaman onun qəlbinə bir qara nöqtə düşür. Tövbe edib bu günahdan çəkindikdə və bağışlanma dilədikdə qəlbi inədən təmiz olur. Tövbe etməyib günah işlətməyə davam etdikdə isə qara nöqtələrin sayı artır. Bu haqda Quranda belə buyurulur. Xeyr onların qəlbini qazandıqlara günahlar bürümüşdür. Hadisdən aydın başa düşülür ki, günahlar çoxalıb o qədər qalbi bürüyə bilər ki, axırda Allah Subhanahu taala o qalbi tamamilə möhürleyər. Bu diləllərdən bizə aydın olur ki, ölümsüz həyat xulyyası çox qorxulu xəstəlikdir. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləmin Allah elə bir xəstəlik göndərməyib ki, onun dərmanını vermiş olmasın. Hədisində qeyd etdiyi kimi, bu xəstəliyin də dərmanı vardır. Qalb xəstəliklərinin dərmanı Allahı yad etmək olduğu üçün bu xəstəlikdən də qurtulmağın yolu çoxlu Quran oxumaq, zikr və dua etməkdir. Bu xüsusda Qurani-Kərimdə belə buyurulur. Bilin ki, qəlblər ancaq Allahı zikr etməklə rahatlıq tapır. Digər ayədə deyilir: Ey insanlar! Rəbbinizdən sizə bir öhd, nəsihət, qəlblərdə olana bir şəfa, möminlərə doğru yol göstərici və mərhəmət gəlməşdir. Bu ayədə Quran qəsd edilir. Digər ayədə deyilir: Biz Quranda möminlər üçün şəfa və mərhəmət olan ayələr nazil edirik. Bu ayələr zalımların ancaq ziyanını artırır. Yenə bir ayədə deyilir: Kim mənim zikrimdən üz döndərsə, onun yüzü arana sıxıntılı olacaq və biz qiyamət gününü kör kimi huzurumuza gətirəcəyik. Hədisdə də Peyğəmbər sallallahu əleyhi və səlləm deyir: "Rəbbini zikirdən kimsə elə, onu zikr etməyən kimsənin misalı diri ilə ölünün misalına bənzəyir." Dünyaya könül bağlayan insan bilməlidir ki, cənnətdəki nemətlər Dünyə ilə müqayisə olunmayacaq qədər çox və xeyirlidir. Rəvayət edilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm demişdir: "Qiyamət günü uca Allah Cəhənnəmə vasil olanlardan dilədiyinə mərhəmət göstərmək istədiyi zaman mələklərə Lə iləh illallah deyənlərdən Allah'a heç bir şeyi şəriş qoşmamış kişiləri oradan çıxarmağa əmr edəcək." Nəhayət uca Allah öz qulları arasında məhkəməsini bitirdikdə üzü cəhənnəmə tərəf olan bir nəfər qalacaq. Bu adam cənnətə girən kimsələrin axırıncısı olacaq. O deyəcək: "Ey Rəbbim, üzümü oddan döndər. Çünki onun tüstüsü məni zəhərləyir, alovu da məni yanırıb yaxır." Bu adam Allah'a çoxlu dua edəcək. Sonra o zə Allah buyuracaq: "İstədiyini yerinə yetirsəm başqa bir şey istəməyəcəksən ki. Adam heç nə istəməyəcəm deyərək and içib söz verəcək. Allah da onun üzünü oddan döndərəcək. Allah onun üzünü cənnətə tərəf çevirdikdə o cənnətin gözəlliyini görüb bir müddət susduqdan sonra ey Rəbbim məni cənnətin qapısına yaxınlaşdır deyəcək. Allah buyuracaq. Məndən daha heç nə istəməyəcəyinə dair and içib söz vermişdin. Ey adam övladı, sən necə də bir vəfasan. Adam Rəbbinə çoxlu dua edəcək. Nəhayət Allah buyuracaq. İstədiyini yerinə yetirsən. Başqa bir şey istəməyəcəksən ki. O sənin izzetinə and olsun ki yox deyərək Allah'a söz verəcək. Allah da onu cənnətin qapısına yaxınlaşdıracaq. O cənnətin qapısına yaxınlaşdıqda oradakı nemətləri görüb bir qədər səbr etdikdən sonra ey Rəbbim məni cənnətə daxil etdiyəcək. Bu zaman uca Allah ona belə buyuracaq. Sənə verdiklərimdən başqa heç nə istəməyəcəyinə dair and içib söz verməmişdinmi? Vay sənin alnına ey adam oğlu. Sən yenə də vədinə və xilaf çıxdın. O ey Rəbbim O, sənin yaratdıqlarının ən bədbəxti mən olmayım deyərək Rəbbinə yalvarıb dua edəcək. Axırda uca Allah onun üzünə gülümseyərək "Cənnətə gir və məndən nə diləyirsən dilə" buyuracaq. O da Rəbbindən o qədər çox şey istəyəcək ki, axırda heç bir diləyi qalmayacaq. Nəhayət uca Allah "falan şeyi, falan şeyi də dilə" buyuraraq Ona daha artığını xatırladacaq. Artıq onun heç bir istəyi qalmadıqda uca Allah buyuracaq. Bu istədiklərin və onun 10 on misli sənindir. Sonda hamımız üçün Allah'a dua edib deyir: Allahum maksimlana min khashyatik ma tahul bih baynana wa bayna ma'asik. V min ta'atik ma tubellighuna bihi jannatak. ومن اليقين ما تهون به علينا مصائب الدنيا ومتعنا باسماعنا وابصارنا وقواتنا ما احييتنا واجعله الوارث منا واجعل ثارنا على من ظلمنا وانصرنا على من عادانا ولا تجعل مصيبتنا في ديننا ولا تجعل الدنيا اكبر همنا هم ولا مبلغ علمنا ولا تسلط علينا من لا يرحمنا Allahım, bizə öz tərəfindən elə təqva bəxş et ki, o, bizimlə günahlar arasını sil çəksin. Sənə itaat etmək üçün bizə elə qüdrət bəxş et ki, o, qızı sənin cənnətinə yetişdirsin. Və bizə elə yəqinlik bəxş et ki, o, dünyadakı musibətlərə səbr etməyi bizim üçün asanlaşdırsın. Bizi yaşatdıqca qulağımızdan, gözümüzdən və gücümüzdən səmərəli istifadə etməyi bizə nəsib et və bunların sayəsində bizə qoyub gedə biləcəyimiz miras nəsib et. Bizə zülm edən kimsədən intiqam almağımız, hə belə bizimlə düşmənçilik edən kimsəyə qalib gəlməyimiz üçün bizə yardım et. Bizə göndərəcəyin musibəti dinimizə aid etmə. Dünya malını bizim ən böyük arzumuz və ən ali qayəmiz etmə bizə rəhmet etməyən kimsələri bizim üzərimizdə hökmran etmə. Subhanak Allahumma wa bihamdik, eşhedü an la ilaha illa ent, estəğfiruka və töbu ilayk.